Evlərdə Yolka Qrup yeni təqvim ilini şən qarşılamaq üçün hazırlıqlar gedir. Sakinlər alış-veriş edir. Görüntülər Göranboyun düşmənlə ən yaxın məsafədə yerləşən Tapqaraqoyunlu kəndindəndir. Cəbhədəki gərginliklər erməni təxribatı kəndlilərin xoş əhvalına mani olmur. Düzdür, ermənilər atır tez-tez, lakin buna baxmayaraq biz heç nədən qorxmuruq, qorxmayacaq da. Hər kəsin üzü gülür. Bir neçə gün bundan əvvəl olmuşdu, bəli, olmuşdu. Amma yenə dediyim kimi, kətdə bir nəfər belə getməyib, uşaq, cavan, qoca kətdədir. Bayram əvvəl ruhiyyəsi bu kətdə hələ ki, davam edir. Bayramdakı lap yaxşı qarşılayırlar, bax, məktəbdə də, baxçada da, hamısı öz işində, yüksəl əhval ruhi ilə. Tapqaraqoyunluda həyat öz axarı ilə davam edir. Sakinlərin isə 2017-ci ildə bir arzusu var, qələbə xəbərini eşitmək. Bu kadrlar isə Lənkərandandı. Yeni il ərəfəsində əhalinin seçim imkanlarının artırılması və keyfiyyətli ərzaq məhsulları ilə təmin etmək məqsədilə şəhərdə yarmarka təşkil edilib. Yarmarkada qiymətlər bazara nisbətən 20-25% ucuz olub. Ümumiyyətlə, rayonda və bölgədə olan firmalar, müəssisələr tərəfindən haradasa 30 firma, əlavə müəssisələrlə bir yerdə 450 tondan artıq ərzaq və yeyinti məhsulları çıxarılıb. Əsasən alıcılara müxtəlif çeşiddə ərzaq məhsulları, meyvə-tərəvəz, şirniyyat, ət və süd məhsulları təklif olunur.